İtaliya şirkətlərinin Azərbaycanda fəaliyyəti yüksək qiymətləndirilir. Bir neçə italyan şirkəti işğalda hazırda dolmuş ərazilərdə yenidən qurma işlərində, müxtəlif layihələrdə, o cümlədən Zəfər və Memorial muzeylərinin yaradılmasında iştirak edir. Bundan əlavə bir italyan şirkəti ölkəmizdə kənd təsərrüfatı məhsullarının istehsalına sərmayə yatırmağa başlayıb. Bunu Azərbaycan prezidenti İlham Əliyev İtaliyanın La Repubblica qəzetinə müsahibəsində bildirib. Qeyd edək ki, iki ölkə arasındakı diplomatik əlaqələr 1992-ci ildən başlayıb. Millət vəkili Azərbaycan-İtaliya parlamentləri arası əlaqələr üzrə işçi qrupunun üzvü Kamal Cəfərov da bildirir ki, Azərbaycan və İtaliya arasındakı münasibətlər bir neçə sahəni əhatə edir. Əsas istiqamətlisə daha çox iqtisadi əlaqələrin inkişafına yönəlib. Azərbaycan bu qanub qaz dəhlizinin sonuncu hissəsi olan Trans-Adriyatik boru xəttinlə bağlı əsas strateji tərəfdaşı İtaliya olubdur və İtaliya artıq bu gündə Azərbaycan qazını qəbul etməyə başlayıbdır. Və ikinci Qarabağ müharibəsi zamanı da, müharibə dövründə də İtaliya Azərbaycana kifayət qədər dost ölkə kimi siyasi dəstəyini veribdir. Ona görə də ə, bu həm də İtaliya mənəvi haqq verir ki, bu günləri işğaldan azad edilmiş ərazilərdə yenidən qurma və bərpa işlərinə yaxından cəlb olunsun. Qeyd edək ki, artıq bir italyan şirkəti bir bölgənin enerji təminatı məsələsi ilə bağlı da Azərbaycanla müqavilə imzalayıb.